köbərli və bir də çay olsa içərdik. Danışmaq lazım deyil. Yoldaşınızla nə istəyirsiniz? Dolanırıq da, əkirik, biçirik. Sonra mala baxırıq, heyvana baxırıq, toyuğa baxırıq, toyuq cücüyə əlimizə nə gəlsə, kimin hardan qoçaq olub, nə başlarsa onu eləyir, onunla da dolanırıq. Pal paltardır, ayaqqabıdır, uşaq üçün paltardır, sabundur, paraşokdur. Bax, bunları bütün adresək kəndə gətirirlər. Sonra kartofla, ya toyuq cücüylə, ya yumurtuyla, hindişkası çox olan hindişkuyla suyu da bir dəyişik götürürlər. O satın alma yağları alırıq, mədə bağırsağımıza ziyan eləyir, düşürük balnisiyə, əziyyətlər çəkirik. Ona görə bir iki mal artıq saxlamaq lazımdır. Otudur, alafıdır, ürəyən istəyən kim istəyirik ki, otdan verək, mallarımızı yaxşı sağaq, nəhrənin yağına vuraq, yeyək, kef eləyək bu dağın ətəyində. Kim görür bizi burada? Pendiri motola qoymaqdan ötəri biz qoyunu kəsirik, onun dərisini duzluyuruq. Duzlayandan sonra onu asırıq qəşək quruyur, 2 ay müddətində quruyur. Ondan sonra pendiri götürürük, ləyənə qoyub, qəşək qoyuruq, motalın içində basıb, ağzını da bağlayırıq. Motal pendirindən dadı lap Amerikaya get, lap hara getsən get, bu motal pendiri tapanmazsan bizim pendirdən. Bir daha da kırmadır.